Karlovka kendi arazisinde Donbas Könüllü Batalyonu döyüşçüleri mühasireye düşüb. Məlumata görə bu barədə Donbas Batalyonunun komandiri Seymon Seymonchenko öz Facebook səhifəsində yazıb. Stat: Hazırda Karlovka kəndində Donbas Batalyonu mühasireye düşüb. Döyüş gedir. Batalyona qarşı avtomat, snayper və qumbara atanlardan atəş açılır. Yaralılar var. Mühasirədən çıxa bilmirik. Yaxınlıqda olan hərbi hissələrdən kömək istəyirik. Statın sonu. Daha sonra komandir bildirib ki, döyüş yerinə separatçıların zirehli transport yoru gətirilib. 15 kilometr məsafədə isə Ukrayna ordusu 4 zirehli transport yoruyla dayanıb.